Salam verirəm hər biriniz, hörmətli müəllimlər, bu video izahımızda Prizma səhətinin sahəsi, Prizma müstəvi kəsikləri gəlin izahlarına baxaq. Birinci sualımız deyilir ki, tili 3 olan kubun tam səhətinin sahəsini tapın. Kubun 600 olduğuna görə tam səhətinin sahəsi 6 kvadratıdır, bərabərdir 6 vurulsun 9 bərabər 54. Doğru cavab olur 1C variantı. Üçüncü sual. Kubun tam səhətinin sahəsi oturacağın sahəsindən neçə dəfə böyükdür? Kubun tam səhətinin sahəsi 6A kvadratıdır. Oturacağın sahəsi A kvadratı. Bunlar bir-birinə apar 6. Doğru cavab olur ki, 6 dəfə böyükdür. Dördüncü sual. Kubun tam səhətinin sahəsi, yəni 6A kvadratı, yan səhətinin sahəsində, yəni 4A kvadratda neçə dəfə böyükdür? Bərabərdir 1/5 dəfə böyükdür. Sual 5. 5-ci sualda nə deyilir? Yan səhətinin sahəsi 80 olan kubun tam səhətinin sahəsini tapın. Yəni 4A kvadrat əgər 80-ə bərabərdirsə, buradan A kvadrat bərabər olacaq 20-yə. Tam səhətinin sahəsini soruşur. 6A kvadratı 6-nı 20-yə vuraram, 120-yə bərabər olar. Doğru cavab oldu 5D variantı. 6-cı sual. Tam səhətinin sahəsi, yəni 6A kvadratı 240-ə bərabərdirsə, buradan A kvadrat bərabərdir 40. Yan səhətini soruşursa 4-ü vuraram 40-a 160. Doğru cavab oldu 160 E variantı. 7-ci sual. Prizmanın bütün üzləri 8 və iti bucağı 45 dərəcə olan romdur. Prizmanın yan səhətinin sahəsini tapın. İti bucağı 45 dərəcə və bütün üzlərinin tərəfi 800 olan romdur deyil prizma. Baxın. Bu bizim prizmamız. Bütün tərəfi 8-dir və iti bucağı 45-dir. Yan səhətinin sahəsini soruşursa SM bərabərdir. Bütün üzlər isə, bütün tərəf 8-dir. Deməli, bunun hündürlüyü də 8-dir. Deməli, prizmanın yan səhəti SM bərabərdir. Bütün üzlər deyirsə, demək ki, burada hündürlük də daxildir. Bu da rombun çünki biz burada rombun 4 dənə bu rombun bütün üzləri rombdur deyir. Bütün üzləri rombdur da. İti bucağı 45 olan. S1-i tapsan olacaq A kvadratı sinus alfa. Yəni 64 vuraq kök altındakı bölünsün 2. Axı 4 dənədir. Bunun yan səhəti 4 dənə olduğuna görə 4-ə vuraram. Burada qaldı 2 bərabərdir 128 kök altında 2. Doğru cavab olur 7 B variantı. Davam edək növbəti. Deməli, 7 oldu B variantı, 8-ci sual. Bu da bunun kimidir. Prizmanın səhətinin sahəsini tapın. Bir üzü, bir üzü olduğuna görə, demək ki, nə? Romb olduğuna görə, rombun bir üzünün sahəsini tapsan, A kvadratı vurulsun, sinus 60 dərəcə və 4-ə vurarım. Oradan da alaram ki, bərabərdir. 64 vurulsun, kök 3 bölünsün, 2 vuraq 4. Burada qaldı 2 bərabərdir, 128. Yox, bir dəqiqə. 64 vuraq, sinus 60 dərəcə. Kök altındakı tam səhətini soruşur. Tam səhətdə olduğuna görə 6-ya vuram. Çünki 6 dənə eyni üzü var. 164-ü 3-ə vursam, 192. Kök altında 3. Doğru cavab olur. 8-Y variantı. Tamamilə doğrudur. Davam edək 9-cu sual. Diaqonalı 24-də bərabər olan sual 9-a baxıram. Kubun tam səhətinin sahəsini tapın. Kubun diaqonalı D bərabər A kök altında 3 düsturlu hesabları bərabər 24. A da bərabər buradan 8 kök altında 3-ə bərabər olur. Ona tam səhətinin sahəsi S bərabər 6 vuraq A kvadrat düsturlu hesablandığına görə 6 vurulsun 64 vuraq 3 bərabərdir. Sonu deməli 9 doğru cavab olacaq. Hansı variant? 1152 D doğru cavabdır. 11-ci sual. Kubun bütün tillərini 3 dəfə kiçiltdikdə kubun bütün tillərini, bax, 11-ə baxırıq hal-hazırda. Mən 12 oldu, 13 oldu, D variantı oldu, 9D oldu. İndi baxırıq 11-ci sualla. Kubun bütün tillərini 3 dəfə kiçirdikdə, yan səhətin sahəsini 3 dəfə kiçilər. Kubun tili olsun, A bərabər 3 olsun. Yanı olacaq 4 vuraq A-nın kvadratı, yəni 9 bərabər 36. A1 bərabər 3 dəfə kiçildi oldu 1. SM bərabər 4 vuraq 1 bərabər 4 oldu. 36-nı 4-ə bölərik. Ya belə deyərik, ya da 3 kvadratı yüksəldək. Deyərik ki, 9 dəfə. Doğru cavab olur 11 B variantı. Davam edək növbəti 12-ci sual. 5 bucaqlı prizmanın neçə diaqonal kəsiyi var? Diaqonal kəsiklərin sayı N vurulsun N minus 3 bölə 2 düsturlu hesablanır. 5 vurulsun 2 bölünsün 2 bərabərdir 5. 12 doğru cavab oldu.
B variantı. Onun için B variantı. Onun için suala gəlin baxaq. Sual 13. Nə deyilir? Tiri kök altında ispiritin kubun tam səhətinin sayısını hesablayın. S bərabər 6 vurak A kvadratı. Deməli, kökün altında 3-də S-in N kvadratı. Bunlar bir-birinə apardı. 6 vurulsun. 3-də S bərabərdir. 2S almış olduq. 13 doğru cavab olur. Y variantı. Sual 14. Düzgün 5 bucaqlı prizmanın bütün tirləri bərabərdir. Onun yan səhətinin sayısı 75 olarsa, oturacağın tərəfini tapın. Bütün tirlər bir-birinə bərabərsə düzgün 5 bucaqlı prizmada. Bir, bax belə. Bütün tirlər deyir bir-birinə bərabərdir. Bütün tirlər olsun A, A. Yan səhti 5 dənə burada, deməli, bir üzü bir üzü kvadratdır AA olduğuna görə yan səhtin sahəsi 5 vurulsun A'nın kvadratı bərabər 75 A kvadratı bərabər 15 alırıq oturacağın tərəfdə olacaq kök altında 15 doğru cavab olur 14 A variantı davam edirik növbəti 15-ci sual düzgün 6 bucaqlı prizmanın oturacağın tərəfi 6 6 bucaqlı prizma çəkərik buradan Baxın, bu bizim düzgün 6 bucaqlı prizmamız. Nə deyilir burada? Deyilir ki, oturacağın tərəfi 6-ya bərabərdir. Yan üzünün diagonalı. Yan üzünün diagonalı, bax budur. Yan üzünün diagonalı əgər 10-dursa, deməli Pifagora görə hündürlüyü olacaq 8. Bax buradan belə. Prizmanın yan səhtini tapın. Prizman bir üzü eni 6, hündürlüyü 8 olan düz bucaqlıdır. S1 bərabərdir. 6-nı vuraram 8-ə. 6-nın yan üzü var. Vuraram 6-ya. 36 vurar 8. O da bərabər. 8 ilə 4 yadda 288. Doğru cavab olur. 15 A variantı. Davam edirik. Növbəti 16-cı sual. Tam səhətin sayısı 54 olan kubun, yəni 6 A-nın kvadratı bərabər 54. A kvadratı bərabər 9. A bərabərdir 3. Kubun tirini soruşur. Doğru cavab olur. E variantı. Sual 18-ə gəlin baxaq. 17 də bu tipdə məsələdir. Sual 18. 300'ün sahələri cəmi 3, 4, 5 olan düz bucaqlı paralelepipedin tam səhətinin sahəsini tapın. Bax, bu bizim düz bucaqlı paralelepipedimiz olsun. 300'ün sahələri deyir ki, 3'dür. Deməli, bura 3'dür, bura 1'dir. 4'dür, bura da 3, 4, 5. 300'ün sahələri. Bura olsun 3, 3, 1. Yəni, bu şey elə yerləşdirməliyik ki, 3, 4, 5 kimi gəlsin. Tam səhətin sahəsini tapın. Necə yerləşdirək? Mən əgər bura 3 desəm, bura 1 desəm, 1 yüzü oldu 3. Bu ödədim. Bura 4 desəm, onda digər yüzü olacaq. Necə olur? Olmur. Düzcaqlı var. Yəni, bəlkə heç yerləşdirməyək. Belə yazaq. Belə. A, B, bu da olsun C. 3 yüzün sahələri. Yəni, A vurulsun C bərabər 3 olsun. A vurulsun B bərabərdir 5 olsun. Bir də, bura C-də axı, B vurulsun, C bərabər 4 olsun. Tam səhətin sayısını soruşsa, S bərabər 2 vurulsun, A, C üstə gələk, A, B üstə gələk, B, C. 2 vurulsun, 3 üstə gələk, 5 plus 4 bərabər 12, 12, 2-yə vursam 24. 18 doğru cavab olur, Y variantı. Davam edək, növbəti 19-cu sual. Ölçüləri 5, 9, 10 olan düz bucaqlı paralelepipedin tam səhətin sayısını tapın. 2 vuraq. 5 vurak 9 üstə gələk, 5 vurak 10 üstə gələk, 9 vurak 10 bərabər 2 vurulsun, 45 üstə gələk, 50 üstə 90 gəlsin 140, 185-i vuraram 2-yə, o da bərabərdir, 270 doğru cavab olur, 19, 2, daha doğrusu 370, 370, 19 doğru cavab olur, A variantı. 20-ci sual. Bu da bunun kimidir. 21-dən baxaq. 21-ci sual. Tam səhətin sahəsi yan səhətin sahəsindən sual 21. 32 kvadrat metri çoxlan. Düzgün 4 bucaqlı prizmanın hündürlüyü 5-dir. Tam səhətin sahəsi yan səhətin sahəsindən düzgün 4 bucaqlı prizma o deməkdir ki, bunun oturacağı kvadratdır. Baxın belə bir şey. Aha. Oturacağı kvadratdırsa tam səhətin sahəsi. Bura A, bura A, bu da olsun H. Yan səhəti 4AH-dır. Tam səhətin sahəsi isə 4AH üstə gələk 2A kvadratdır. Deyir ki,
Tam səhətdir, yandan 32 kvadrat metr çoxdursa, 32-nin üzərinə gələrəm yanı və bərabərliyi olar. Hündürlüyü 5-dir. Yəni 32 üstə gələk 4 dəfə 5-in 20A bərabərdir. Burada qalır 20A üstə gələk 2A'nın kvadratı. Bu 20A'lar bir-birini apardı. Buradan A'nın kvadratı bərabər 16, A bərabərdir 4 almış olduq. Bizdən soruşur 21-ci sualda prizmanın yan səhətinin sayısını tapın. Esyan bərabər 4 vurulsun A vurulsun H. 4 vurulsun. Tərəfi 4-dür, hündürlüyü 5-dir. 16-nı 5-ə vursam 80. Doğru cavab olur 21 B variantı. Belə maraqlı bir sual idi. 21 B variantı. Nömrə 23. Tam səhətin sayısı 96 olan 23-cü məsələyə baxaq. 6A'nın kvadratı bərabər 96, A kvadratı bərabər 16, tərəfi 4 oldu. Aha, kubun oturacağının diaqonalını tapın. D də bərabərdir. Kubun oturacağının oturacağın diaqonalı oturacaq yazsam, A kökatlı 2-yə bərabərdir. Yəni, 4 kökatlı 2. Doğru cavab olur, 23 D variantı. Davam edək, növbəti 24-cü suala baxaq. Sual 24, nə deyilir? Diaqonal 2 kökatlı 3. D bərabər A kökatlı 3. O da bərabər 2 kökatlı 3. Deməli, bu kubun tərəfi oldu 2. Diaqonal kəsin sahəsini soruşur. Deməli, necə edirəm? Bax, bu mənim olsun kubum. Göstərək. 2 diaqonal kəsi hansıdır burada? Deməli, bax, bu diaqonaldırsa, bu da bunun diaqonal kəsidir. Bax, bunun sahəsi. Onda kubun tili neçə oldu? 2-dir isə, oturacağın diaqonal olacaq 2 kökatlı 2. Sahəsi, bu düz bucaqlı çıxacağın sahəsi olacaq 4 kök altında 2. 24 doğru cavabı oldu. B variantı. 24 B variantı. 26-cı sual. Düzgün altı bucaqlı prizmanın ABCD-yə və oturacağın AF tərəfindən keçən müstəvisi oturacaq müstəvisi 30 dərəcə bucaq əmələ gətirir. Baxaq. Düzgün altı bucaqlı prizman deyir. İndi baxaq. Aha. Düzgün altı bucaqlı prizmanı deyir. Oturacağın AF tərəfindən. Bu olsun A, B, C, D, Y, F. Oturacağın AF tərəfi olsun bu tərəf. Baxın, oturacağın AF tərəfindən keçən A, M-in P, Q. Nə deyir indi? A, M, P, Q, F. Aha, müstəvisi oturacaq müstəvisilə 30 dərəcə bucaq əmələ gətirir. Keçirək. Bunu biraz daha səliqəli şəkildə çəkək ki, keçirə bilək. Bax belə. 1, 2, 3, 4, 5, bu da olsun 6. İndi bizdən soruşur A, F. A, B, C, D, Y. Bu da olsun F. A, F tərəfi. Nə rəhlə çəkirəm? Qara rəhlə keçirəcəm. Bax, bu A, F-dən keçirməliyəm. Bax, belə bir müstəvi keçirdim AF tərəfindən. İndi baxaq. A, M, N, P, Q, F. Bu müstəvini burada görürsünüz. Deyir ki, oturacaq müstəvisi ilə 30 dərəcə bucaq əmələ gətirirsə, buradan bunun mərkəzi olsun, bu da oturacağa çəkilsin. Bax, bura 30 dərəcə, 30 dərəcəli bucaq əmələ gətirdim. Əla, gətirsin. Bax belə, biraz böyük seçək ki, görürsün. 30 dərəcə bucağı mənə gətirdim. PAD bucağını tapın. Bizdən tələb olunur tapmaq PAD bucağını. PAD göstərək. PAD-ni görə bilsək. Görünür mü burada PAD? Başqa bir rəhlə çəkək PAD-ni. Qırmızı ilə. PAD. Bax, bu bucağı soruşur. Tamam. Buradan deməli biz...
Bundan deməli biz diqqətlə baxın. Tam da bu altı bucaqlı mərkəzidir. Belə birləşdirsəm, məsəl üçün mən tapa bilərəm. Bura bir R desəm, bura bir O olsa, burada olsun O bir. O R tapa bilərəm. O R tapası olsam, O R nəyə bərabər? O R tərəfi verməyib də. Məsələn, mən tərəfinə bir, hər hansı bir A ilə işarə etsəm, A çoxdu 3 bölü 2 olar mı? Olar. 30 dərəcə bucaq qarşısında duranını gidə bilərəm əslində. Və yaxud da O, F, A bərabər tərəfli 3 bucaq olduğuna görə həmən bu çəkdiyim hündürlük H bərabər A çoxdu 3 bölü 2. A çox altında 3 bölü 2 deyə bilərəm. Bu belə. Buradan gəldik. Daha sonra bizə nə lazımdır? Ona baxaq. Tangens buradan 30 dərəcənin tapası olsa, bax buradan yazıram. Tangens 30 dərəcə bərabərdir. Qarşıdakı katetin, yəni O, O1-in, O2-yə olan nisbəti, O2-yə olan nisbəti. Bir dəqiqə, tangens 30 dərəcə nəyə bərabərdir? 1 bölünsün kök altında 3-ə. O da bərabər. O, O1-i bilirəmmi? Bilmirəm. O, O1. Amma O2-nin uzunluğunu bilirəm. A kök altında 3 bölünsün 2-yə. Kök altında 3-lər getdi. Demək ki, buradan O, O1-in uzunluğunu tapsam, A bölü kök altında 2-yə bərabərdir. Bu belə, bu getdi. Davam edək. Hissə-hissə bu məsələni həll edəcəyik mərhələ-mərhələ. Piyadə bucağını soruşur. O zaman piyadə bucağını soruşursa, mən buradan tangens alfanı tapa bilərəmmi? Həmən tangens alfanı tapsam, tangens alfa nəyə bərabərdir? O, O1-in tərəfinə bir A desəm, O, O1-in nəyə olan nisbəti? A-yə olan nisbəti. O, O1 A bölünsün 2-dir, bölünsün A. O da bərabərdir, 2-də 1. Alfa da bərabərdir. Nə alırıq? Arq tangens 2-də 1 almış oluruq. Doğru cavab olur. 26 A variantı. Belə maraqlı sual idi. Çox qəşəng sual idi. Davam edək. Növbəti sual. Növbəti 26-nı yazdıq. A variantı tapdıq. 27-ci sual. Tam səthin sahəsi veribdi. Aha. Tam səthin sahəsi 150 olan kubun bütün tillərin uzunluqlarının cəmini tapın. Tam səthin sahəsi nə idi? S bərabərdir. S bərabərdir. Bir dəqiqə. Aha. 6A-nın kvadratı bərabərdir. 150. A-nın kvadratı bərabər 25. A bərabərdir 5. Kubun 12 dənə tili olduğuna görə 12-ni vuraram 5-ə bərabər 60. Doğru cavab oldu 60. Bax belə. Davam edirik növbəti sual. 28-ci sual. Hündürlüyü 7 olan düz prizmanın oturacağı diaqonalları 12 və 16 romptur. Yan səthin sahəsini tapın. Düz prizma çəkək bu şəkildə. Bu bizim düz prizmamız. Hündürlüyünü veribdir bizə. Hündürlüyü 7-dir. Oturacağın diaqonalları 12 və 16-dirsa, rombun diaqonalları ilə tərəf arasında belə bir münasibət var. D1-in kvadratı plus D2-in kvadratı bərabər 4A-nın kvadratı. 12-in kvadratı 144 üstə gələk 256 bərabər 4A kvadratı. A bərabər 10 almış oluruq. Deməli, bu rombun tərəfi oldu 10. Rombun bir dənə yan səthin sahəsi 10-u vuraraq 7-yə vuraraq 70-dir. Onda yan səthin sahəsi 4-ü 70-ə vuraraq bərabərdir. 280-ə bərabər olmuş olar. Doğru cavabı oldu. 280. 29 da bu tipdə məsələdir. 30-cu sual. Birinci kubun həcmi, sual 30, ikincinin həcmi 0,8%-ni təşkil edir. Yəni, birinci olsun A kubu bərabərdir ikincinin 0,8%-ni. 0,8 vurulsun A-nın birincinin səthin sayısı, ikincinin səthin sayısı 0,8%-ni təşkil edir. Ya da belə gedək, belə gedək. Baxın, birinin tilini məsəl üçün A1 ilə işarə etsəm, digəri olsun A2. Birinci kubun həcmi, ikincinin həcminin. İkincinin həcmi olacaq A2-nin kubu, onda birincinin həcmi V1. V2 bərabər A1-in kubudursa, V2 bərabərdir. A2 vuraq 0,8 bölək 100. Bax belə. A2-nin kubu. Birincinin səthin sahəsi, ikincinin səthin sahəsinin neçə faizini təşkil edər? Deməli, bunu sadələşdirsəm mən, A2-nin kubu vuraq 8 bölünsün 1000. 1000-dirsə, burada qalırmı 125, olur 125. A2-nin kubu bölə 125 bu şəkildə.
Birincinin səhtin sayısı. Çünki bu da 5-dir. Deməli, birinin tili A-dırsa, digərinin tili olur A bölək 5. Çünki 5-in kubu 125-dir. Birincinin səhtin sayısı, ikincinin səhtin sayısı neçə faizini təşkil edir? Bu olur 6A-nın kvadratı, bu da olur 6A-nın kvadratı bölək 25. Neçə faizdir? 25-ə baxın. %25 bunun 4-də 1-i də neçə faizini təşkil etdi? 4 faizini. Bax belə. Doğru cavab oldu. 30-un cavabı 4. Davam edək. Nömrə cavab oldu 4. 31-ci sual. Ayrı üç bıçaqlı prizmanın yan telləri arasındakı məsafələr 5-7-9-dur. Prizmanın yan səthinin sahəsi 84. Mayil üç bıçaqlı prizma. Bu bizim olsun. Mayil üç bıçaqlı prizmamız. Aha. Davam edək. Baxaq. Məsafələr. Yan telləri arasındakı məsafələr. Yəni bunun 5, 7, 9 kimi götürə bilərik. Yan səthin sahəsi 84 olarsa, onda olsun hündürlük. 7H üstə gələk, 5H üstə gələk, 9H bərabər 84. 12, bu da olur 21H bərabər 84. H bərabər oldu 4. Yan telin uzunluğunu soruşur. Doğru cavabı oldu. 31-ci cavabı 4. Bax belə. Davam edək. Növbəti sual. 32-ci sual. Düzgün altı bucaqlı prizmanın ən böyük diaqonal kəsinin sahəsi. Düzgün bir altı bucaqlı çəkək. Altı bucaqlı daha düzgün prizma çəkək. Bu bizə nə verir? Bu bizim düzgün altı bucaqlı prizmamız. Ən böyük diaqonal kəsiyə bax budur. Bu fərqli rənglə çəkək. Birincisi, məsələn, qara rənglə. Ən böyük diaqonal kəsiyinin sahəsi. Bax bu. Burada mələ gələn bir düz bucaqlı biz görürük. Kəsiyə 16-dırsa, tərəfi A-dırsa, onda biz deyərik ki, böyük diaqonal olsun 2A. Bu da olsun H. 2A, H bərabər 16. A vurulsun, H bərabər, tərəf təbii ki A-dır. AH bərabər 8. Yan səhti. 6 dənə AH-a bərabər. Çünki prizmanın 6 yan üzü var. Bir üz, elə bir, bax, bura A-dır, bura H-dırsa, bir yan üzü, yəni bir yan üzünün bir tərəfi A vura H-dır. Burada 6 dənəsə 6 AH olur. 6 vuraq, 8 bərabər, 48. Doğru cavab oldu, 48. Sonra, 34-cü sual, 4 da bunun kimidir. 34, 30-a baxım, 30-a baxaq, 30-da nə deyilir? 30-da deyilir ki, hündürlüyü 3 olan düzgün 6 bucaqlı prizmanın, yenə düzgün 6 bucaqlı prizma, düzgün 6 bucaqlı prizma o demək ki, bütün tilləri bir-birinə bərabərdir. Baxın belə, hündürlüyü 4-dür, ən böyük diaqonal kəsiyi kvadratdır. Yəni, baxın, bu hündürlüyü əgər 4-dürsə, bunun oturacağın böyük diaqonalda 4 olur. Çünki niyə? Kvadrat olduğuna görə. Onda tərəfi olacaq 2. Prizman yan səthinin sahəsini, yox, bir dəqiqə. 30-da baxırıq, hə. Prizmanın yan səthinin sahəsini tapın. 6 vuraq, bir yan üzünün sahəsi 2 vuraq 4-dür. O da bərabərdir 48. 30-un da cavabı olmuş oldu 48. 34-cü sual. Yan səthinin sahəsi 6-ya bərabər olan nə qədər veriblər bu düzgün 6 bucaqlı prizmadan? Yan səthinin sahəsi 6-dır. Yəni, bura bir A-dırsa, bura bir H-dırsa 6 vurulsun. Başqa bir rəngə yazaq. 6 vuraq. 6 vurulsun. A vurulsun. H bərabər 48. A vurulsun. H bərabərdir. 8 almış oluruq. Böyük diaqonal kəsinin sahəsini soruşur. Bax, bu da əmələ gələn bir düz bucaqlıdır. O da böyük diaqonal olur 2A. Bu da oldu H. Bizdən soruşur 2 vuraq AH-ı. 8 dəfə 2, 16. Doğru cavab oldu. Böyük diaqonal kəsinin sahəsi. Bir dəqiqə. Yan səthinin sahəsi 6-ya bərabərdir. Mən 48 yazmışam. 6-dırsa, onda AH nəyə bərabərdir? 1-ə. Bu 1-dirsə, onda 2 dəfə 1-in 2. Mən niyə 48 oxumuşam? Doğru cavab oldu. 34-ün cavabı 2. Bax, belə. 35. Böyük diaqonal kəsinin sahəsi 1-ə bərabər olan. Baxın. Böyük diaqonal kəsinin sahəsi... Budur. Sahəsi 2-ə bərabər. Bura A-dırsa, bu tərəf A-dırsa, bura 2A, bu da 2AH. 2AH bərabər 1-dir. Bu da AH bərabərdir. 2-də 1-ə bərabər olmuş oldu.
6 bucaqlı prizman yan səthinin sahəsini soruşur. 6 vurulsun A haşına gedəcək. 6 vurulsun 2-də 1 bərabər 3. Doğru cavab oldu 3. Sual 36. Düz bucaqlı paralelepipedin səthinin verilmiş açılışına əsasən onun yan səthinin sahəsini tapın. Düz bucaqlı paralelepiped. Deməli bunun hündürlüyü 16'dır. Oturacağın bir tərəfi 12 kimi götürə bilərik. Hündürlüyü 16 yox, 1, 2, 3, 4. 4 kimi qəbul edir. Deməli, mən bunun hündürlüyünü 16-nı böldüm 4-ə, bir tərəfində 10 kimi qəbul etsəm, onda bunun yan səthinin sahəsi 12, 4 vuraq, 4 dənə yanı var, 4 vuraq 12. O da bərabər 192-yə bərabər olmuş olar. Doğru cavab oldu, 192. 37-ci sual. Sual 37. Oturacağın tərəfləri 5 və 4, onlar arasında qalan bucaq 30 olan paralelepipedin yan tərəfi 9 olan düz dörtgen prizmanın tam səthinin sahəsini tapın. Deməli, necə edək? Paralelepiped verib. Oturacağın tərəfləri 5, 4. Oturacağın tərəfləri olsun 5 və 4. 4, bura 5. Onlar arasında qalan bucaq 30 dərəcə. Bura 4-dür. Yan tərəfi 9-dur. Və deyir ki, tam səthinin sahəsini tapın. Tam səthinin sahəsini tapın. Oturacağın sahəsini tapsaq, oturacaq bərabərdir. A vuraq B vurulsun, sinüs alfa düsturuna görə. 4 vuraq 5 vurulsun, 2-də 1 bərabərdir, 10. Oturacaqların sahəsi oldu 10. Düzdür. Bu yan tərəfi tapsaq, 9 dəfə 4-ün 36 vuraq 2 bərabər 72. Düzdür. Digər halda, 9 dəfə 5-in neçə edir? 45. 45-i də 2-yə vuraram. 2 dənə qarşı-qarşıya. 90. 72 isə 90 gələrəm. 162. 162. 10-10. Oturacağı oldu. Bax, belə yazaram da. 72 üstə gələk, 90 üstə gələk, 10 üstə gələk, 10. Bərabər 182. Doğru cavab olmuş oldu. 37-nin cavabı 182. O 8 də bu tipdə məsələdir. 39. Tillərin uzunluqları vermiş 6 bucaqlı düz prizmanın açılışına görə onun yan səthinin sahəsini hesablayın. Deməli bir tərəfi 1-dir. Bura 3-dür onda. Burada qalır 2. Düzdür. Hündürlüyü 6-dır. 4 dəfə 6-nın 24. 3 dəfə 6-nın 18. 6 dəfə 1-nin 6. 5 dəfə 6-nın 30. 6 dəfə 1-nin 6. 6 dəfə 2-nin 12. Cəmliyəm. 24-ün üstünə 6 gəlsəm 30. 30-ün üstünə 30 gəlsəm 6. 30-un üstünə 30 gəlsəm, daha doğrusu 60. 60. 18-in üstünə 12 gəlsəm, 30. Topladım 90. Üzərinə də 6 gəlsəm, 96. Doğru cavabı oldu, 96. Nömrə 40. Düzgün 6 bucaqlı prizmanı da yoruldu məyə düzgün 6 bucaqlı prizma çəkməkdən? Nə qədərdir? Aha. Ən böyük diaqonalı, ən böyük diaqonalı təbii ki, ən böyük diaqonalı, bax, bu olur. Ən böyük diaqonalı 25-ə, yan tildə 15-ə bərabərsə, oturacağın diaqonalında Pifaqora görə 20-yə bərabərsə, tərəfi 10 olacaq. Yan səthinin sahəsini tapın, hündürlüyü 15 oldu, tərəfi 10 oldu, 6 vuraq 15 vuraq 10, o da bərabərdir, 900, doğru cavabı oldu, 900. Sonra davam edək 41-ci sual. Düz prizmanın oturacağı katetlərindən biri 6 olan düz prizma verir bizə. Bax belə. Oturacağın katetlərindən biri 6 olan düz 3 bucaqlı 3 bucaqdır. Oturacağın sahəsi yan səthinin sahəsinin 25%-i. Hündürlüyü 4-dür. Deməli, oturacağın sahəsi bura bir oturacağın sahəsi yan səthinin sahəsinin 25 yan səthinin sahəsinin 25%-i. Bura bir A olsa, onun oturacağın sahəsini tapın. Deməli burada hesab vaxt aparmasını deyə bir tərəf A olsa, digəri 36 üstə gələk A kvadratı olsun. Onda yan səthi 4A, üstə gələk 6 dəfə 4-ün 24, yan üzlərinə baxıram. Bir də 4 vurulsun, 36 üstə gələk kök atda A-nın kvadratı bərabərdir. 4-də 25%-dir. Bunun 25%-i, yəni 4-də 1-i 4-də böldüyün bərabər oldu. Oturacağın sahəsi 6 vuraq A bölə 2-dən. Hesabladım, nəticədə belə bir şey ifadə aldım. Burada da qıraqda hesabladım, A bərabər 8. Bax, çox aparmasını niyə bu şəkildə yazdım? 8-dirsə, onda
6 vuraq 8 bölü 2 bərabərdir 24. Doğru cavab oldu 24. Bax belə. 42-ci sual. Kubu verib bizə. Bu şəkildə bir kub verilib. Bu kubu da deyir ki, S1K. Bax, S1K KS-yə bərabərdir. Olsun. Bura bir A-dırsa, bura A. Deməli, kubun tilləri oldu 2A. AK 6. AK-nın uzunluğunu 6 verib. Bu şəkildə olarsa, kubun tam səthinin sahəsini tapın. Onda mən bu kubun üzünü diagonal tapsam, olacaq 2A3 altında 2. Bu zaman. Mən Pifagora görə yazaram ki, A'nın kvadratı üstə gələk. 4, 8 A'nın kvadratı bərabər 36. 9 A'nın kvadratı bərabər 36. A bərabərdir 2 alarım. A 2. Onda tərəfi olacaq 2 dəfə 2'nin 4. Tam səthin sayısı 6 vurulsun. A kvadratı 16 bərabərdir 96. Doğru cavab oldu 96. Uyğunluqlar heç. Tili 6'dırsa, məsəl üçün, tam səthin sahəsi olacaq 6 dəfə 16, məsəl üçün, tili 6'dır. Daha doğrusu 6 vuraq 36, 216. Bu oldu 1-ə C. Yan səthin sahəsi 4 vuraq 36 bərabərdir. 144. 2 E variantı. Kubun diagonalda təbii ki, A3 altı 3 olduğuna görə 3 olacaq D variantı. 1 C, 2 E, 3 D. Bax belə. Sonra ətraflı cavab tələb olan tapşırıqlara baxaq. 45-ci sual. Diagonal kəsinin sahəsi 18 üç altı 2 olan kubun tam səthinin sahəsini tapın. Bu bizim kubumuz olsun. Düzdür. Diagonal kəsinin sahəsi dedikdə, baxın. Əgər kubun tili A-dırsa, bura olsun bütün tili. Bu olacaq A3 altında 2. Bax, bunu bir-birinə vursam, bu düz bucaqlının sahəsi A vuraq A3 altında 2 bərabərdir 18 üç altında 2. Buradan A-da bərabərdir 3 üç altında 2 alıram. Tam səthin sahəsi 6 vuraq 18 bərabərdir 108. Doğru cavab oldu 108. 46 bunun kimidir. Davam edirik nömrə neçə? 47-yə. Kubun diagonallarının kəsişmə nöqtəsindən hər hansı üzünə qədər olan məsafə. Bizim kubumuz olsun. Kubun diagonallarının kəsişmə nöqtəsindən. Bax, diagonallar kəsişsin burada. Hər hansı üzünə qədər olan məsafə. Bax, belə diagonallar düzdür. Buradan bura qədər məsafə 2-dir. Hər hansı üzünə qədər olan məsafə 2-dir. Və deyir ki, kubun buradan bura qədər məsafə 2 deyə bilərəm. 2. Bunlar bir-birinə bərabərdirlər. Deməli, bu hündürlükdür, həm də mediandır. Kubun yan səthinin sahəsini tapın, deyir. O zaman belə deyək. Kubun tərəfi A olarsa, 2 A olarsa, diagonal olacaq 2 A, yəni üzünün diagonal olacaq 2 A3 altında 2, yarıya bölsəm A3 altında 2, A3 altında 2. Kubun diagonalı A3 altında 3 isə yarıya bölünəcək A3 altında 3 bölü 2 kimi. Çədək. Elə bir şəkildə bir balca problem oldu. Mən bunu bura çəkə bilərəm. Bax belə. Bura gəlsin. Çünki bura qədər məsafə AA olsun. Bura 2 olsun. Bu da olacaq neçə? A3 altında 3. Tili elə bir 2A-dırsa, diagonal olacaq 2A3 altında 3. Yarısı da A3 altında 3. Buradan Pifagora görə yazsam, 3A'nın kvadratı bərabərdir 4 üstə gələk A'nın kvadratı, 2A'nın kvadratı bərabərdir 4, A bərabər kök altında 2 almış olaram. A'nı tapdıq kök altında 2. Bəs bizdən nə tələb olunur? Tələb olunur bizdən kubun yan səthi. S bərabər 4A'nın kvadratı, 4 vuraq 2 bərabər 8. Doğru cavab oldu. 8. Artıq diqqətsizlik etdikmi? A-nı tapdıq. Ay, kubun tili axı 2. Baxın, mən A-nı tapmışam. Kubun tili 2A-da da. Onda olacaq ki, 4 vuraq 2 kök altında 2. Bu şəkildə. Kubun yan səthinin sahəsini tapın. 4-ü vuraram 8-ə bərabərdir 32. 32 almış olarıq. Davam edelim növbəti sual. Növbəti sualda nə deyilir? Deyilir ki,
48-ci sualda bu tipdə məsələdir 49. Oturacağı romb olan düz paralelepipedin diaqonal kəsilənin sahəsi 12.15-dir. Oturacağın deyir sahəsi, oturacağın romb olan düz paralelepipedin diaqonal kəsilənin sahəsi 12.5-dir. Gəlin bunu çəkək. Çəksən düz paralelepipedin deyir. Aha. Oturacağı rombdur. Diaqonal kəsilənin sahəsi. Bax, biri belədir. Diaqonal kəsilənin sahəsi 12-dir. Yəni, bu olsun kvadratın diaqonalı D1. Bu da olsun H. D1 H bərabər 12. D2 H bərabərdir 5. Buradan D1-i tapsam 12 bölək H. Buradan D2-ni tapsam 5 bölək H-a bərabərdir. Paralelepipedin yan səhətinin sahəsini tapın. Buradan bunların nisbətini də tapa bilərəm əslində. D1-in H olan D1-in D1 H-ın D2 H-a olan nisbət bərabərdir 12 bölək 5. D1-lər apardı bir-birlərini, daha doğrusu H-lar bir-birlərini apardı. D1 bərabərdir 12K, D2 bərabərdir 5K-dır. Onda mən bu kubun, daha doğrusu rombun tərəfini tapa bilərəm. D1-in kvadratı 144K kvadratı üstə gələk 25K kvadratı bərabərdir 4A kvadratı. 169 A da bərabərdir 13 K bölək 2-yə bərabər olmuş oldu. A-nı tapdım. Onu da gətirib mən tapa bilərəm. A-nı bilirəmsə. Bax, burada. Bunlar mənə lazım deyil. Gətirib yerinə qoyub D1-in D2-in qiymətlərini. H-ı tapmaq. H-ı K-yə əvəz etmək istəyirəm. Aha, yazaq indi. Nə yazaq? H vurulsun, D1 12-yə bərabər deyil miydi? Burada yazıram ki, D1 nəyə bərabər idi? 12K-ya. 12K vurulsun H bərabərdir 12. Buradan H da bərabər oldu 1 bölək K. H tapdım 1 bölək K. Əla. İndi mənimlə nə soruşur? Yan səhətinin sahəsini soruşur. S yan bərabər 4 vurulsun A vuraq H. O da bərabərdir 4 vuraq A. 13K bölək 2, H 1 bölək K. K-lar getdi, burada qaldı ki, 13-2-yə vursam 26. Deməli, bizim doğru cavabımız olmuş oldu 26. Yazaq 49-un cavabı 26. 51-ci sual. Xətti ölçüləri natural ədədlər olan paralelepipedin xətti ölçüləri natural ədədlərdir. 200-ün sahəsi 13-17. Deməli, bura 1-dir, bura 13-dir, bura 17-dir. Onun tam səhətinin sahəsini tapın. S bərabər 2 vurulsun. 13 üstə gələk, 17 üstə gələk. 13 vuraq 17. 13-ü 17-yə vursaq 221. 221-in üzərinə 13-ü 17, 30 gəlsəm 251. Düzdür mü? 251-i də vursam 2-yə 502. 502 bizim doğru cavabımızdır. Bax, oldu 502. Sonuncu 53-cü sualımıza baxaq. Oturacağı düz bucaqlı üç bucaq olan prizmanın oturacağın daxili çəkimi çevirən radiusu 2-dir. Prizmanın verilmiş açılışına əsasən prizmanın yan səhətinin sahəsini tapın. Deməli, ben bunu belə yaza bilərəm da, elə deyil. Bunu belə yazıb bizi heç qorxutmasınlar. Açılış şəkildi 90 dərəcə. Hipotenuz oldu 10. Hündürlüyü oldu 7. Daxili çəkimi çevirən bu A-dırsa, bu B-dirsə, mən bilirəm ki, A üstə gələk B minus 10 bölək 2 bərabərdir 2. Düzdür mü? Buradan alıram ki, A üstə gələk B bərabərdir 14. Katetlərin cəmi 14-dir, deməli, bura 6 və 8 imiş. Düzdür. Prizmanın yan səhətinin sahəsini tapın. S yan bərabərdir. 6-nı vuraram 7-yə 42. 8-i vuraram 7-yə 56. 10-u vuraram 7-yə 70. 42-nin üzərinə 56 gələrəm 98. Üzərinə də bir 70 gəlsəm, olacaq 168. Esiyan bərabər 168. Doğru cavab olmuş oldu 168. Belə, 168 bu qədər. Diqqətinizə görə sağ olun.